Bismillahirrahmanirrahim və bihi nəstəyin. Nəhcül Bəlağənin ikinci hikmətində Ağa İmam Əli əleyhissəlam üç dənə mühim söz bizlərə öyrədir. Və qal əleyhissəlam əzra bi nəfsihi mən istəşərət təmə. O insan ki təməkar olsa özünü kiçildər. Təməkar insan İstir öz istədiyinə çatsın, dünya hədəfinə çatsın. Ona çatmağa görə özünü bunun onun yanına kiçildər, yaltaqlıq elər, ta buna eləyə bilsinlər ki, dünya malından artıq versinlər. Niyə artıq versinlər? Çünki gedir bunun onun yanına yaltaqlıq eləməqindən özünü kiçildir. Əmirul müminin istir bizlərə bunu öyrədə. İnsanın izzəti var. Bu izzətini gərək ucuz satmasın, izzətini əldən verməsin. Dünya malına görə özünü keçitməsin. Və rəziyə biz zulli mən kəşəfə ən zurrih. İkinci söz ki, Əmirul Müminin Əli əleyhissəlam bizə öyrədi. Budur ki, hər insan ürəyinə bir sürü sözlər ola bilər. İndi bu insan eləyə bilər, ürəyinin sözünü hər kəsin yanında danışsın. Eləyə bilər fəqət əhlinin yanında danışsın. Əmirul müminin Əli əleyhissəlam buyurur, əgər bir insan ürəyinin sözün hər kəsin yanında danışsa, öz sirrini hər kəsin yanında aşkara çıxarsa, bu özünü zəlil elir, özünü xar elir bu insan. Bir rivayətdə vardı ki, insanın sirri əsirok, sənin əlində əsirdir. Heç kəsin əlinə düşə bilməz, sənin əsirindir. Amma sən onu danışandan sonra sən onun əsiri olan. Buna görə ki, sən bilmirən, bu sirrin kimlərin qulağına çatıbdır. Özün yiyib tökürən ki, olmaya o adamla bilmiş ola mənim sirrimi, sən onun əsiri oldun. Amma o zamandan cax ki, sirrin heç kəsin yanında danışmamışan, o sirr sənin əlində əsir idi, heç kəsin xəbəri yoxdur ondan. Olar o zaman ki, bir insan ürəyi doludur, istir biri ilə danışa, əhlini tapsın, əhli ilə danışsın. Olur rivayətdə varımızdır, bir öydə ərarvadın sözü çıxır, bunların biri gedir evin sözün başqa adamın yanında danışır. Burada haqqımız yox bu işi görək. O insan ki gedir ərinin dalıca bunun onun yanında danışır, bu ərini gözlərdə kiçildir da bunun ərinə baxan yaxşı gözündən baxmayacaqdır, bunun ərin zalim tanıyacaqdır. Bu işlər düz deyil, Əhl-i Beyt əleyhissəlam bizlərə deyil də gözləşək ki, buzur səhv işləri yerinə gətirməyək. وَحَانَتْ عَلَيْهِ نَفْسُهُ مَنْ عَمَّرَ عَلَيْهَا لِسَانَ Buyurur, o insan ki, öz dilini özünə əmir eləsə, öz şəxsiyyətini ayağının altına qoyur. Rivayətdə varımızdır, nə qədər insanlar ki, dilinə görə cəhənnəmə gedər. Əmirul müminin burada haqqından batıl arasında dört barmaq vardır. Bir zadı görəsən, bir şeyi gözündən görən, birini eşidən. Gözündən gördüğün haqdır, amma qulağınla eşitmişən, sən bilmirən. Bəlkə o sözü sənə deyən səhv edibdi, düz demir. Əmirul müminin buyurur, eşitdiğən qənaət eləməklə o zatlar ki, adam eşidir, olar ki, düz xəbər olmasın. O insanlar ki, dilinə sahab çıxa bilmir, dil olub Əmirul müminin buyurur, bunun əmiri, bu insan öz şəxsiyyətini həqir elir, kiçildir, qoyur ayağın altına. İnsan gərək fikir eləyə, fikir edəndən sonra danışa. Bu adamın danışığında səhv olmaz, olsa da çox az olar, heç gözə gəlməz. Amma o insan ki, heç fikir eləmir, hər nə beyninə gəlir danışır, bu insan eləyə bilər o qədər səhv eləyə, bu səhvlərinə görə camaat da buna baxanda elə adamın gözü ilə baxırlar ki,
Danışanına diqqətindən danışmaz, danışanına səhv elər. Bu insan öz şəxsiyyətini kiçildər, beynindən aparar. Əs-səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.